Prezident İlham Əliyev əmək pensiyaları və sosial müavinətlərin təqavüllərin artırılması barədə sərəncam imzalayıb. Reallıq TV-nin məlumatına görə sərəncamda bildirilir. Azərbaycan Respublikasının Nazirlər Kabineti əmək haqlarının, əmək pensiyalarının və sosial müavinətlərin, təqavüllərin və digər sosial ödənişlərin məbləğlərinin artırılmasının təmin edilməsi ilə bağlı Azərbaycan Respublikasının 2022-ci il dövlət büdcəsi layihəsində müvafiq tədbirlərin əks etdirilməsi üçün təkliflərini hazırlayıb Azərbaycan Respublikasının prezidentinə təqdim etsin. Xatırladaq ki, bugün əhaliyə verilən qaz yanacağının və elektrik enerjisinin qiymətləri qalxıb.